Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizə Xırdalan şəhəri mərkəzində çıxarışlı, əşyalı, ipotekaya tam yararlı 3 otaqlı bir mənzil çəkib sizə təqdim edirəm. Mənzilimiz 16 mərtəbəli binanın 14-cü mərtəbəsi, orta mərtəbə, orta blokda yerləşir. Videoda nə görürsünüz? Bütün əşyalar qalır. Mənzilin mətbəx hissəsidir, mebelləri görürsünüz. Yerləşmə yeri çox əla bir yerdir. Xırdalan şəhərin tam mərkəzidir. Təzə bazar, Köhnə bazar, 2 nömrəli və 9 nömrəli məktəblərə yaxın bir məsafədə yerləşir. Mənzilimizin qonaq otağını görürsünüz. Tam təmirlidir, 3 otaqlıdır. Mənzilin mətbəxi, qonaq otağı, burada sol tərəfdə uşaq yataq otağı, əşyaları qalır. 64 kvadratda çıxarış əldədir. İpotekaya tam yararlı bir mənzildir və qeydiyyatda heç kəs yoxdur. Burada yerləşir mənzilimizin sanitar qovşağı. Girişdə foyesi, yaxşı, geniş bir foyesi var. Və irəliyə doğru getdikdə burada bizim mənzilimizin əsas yataq otağıdır. Deməli, gördüyünüz bu mənzilimizin satış qiyməti 122 min manat. Real alıcı olduqda eyvana Real alıcı olduqda mənzilə baxandan sonra qiymətdə razılaşma olunacaq. Əlavə sual olarsa aşağıda sağ tərəfdə qeyd olunan nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Dəyərli izləyicilər, sizin də Xırdalan şəhərində əmlakınız varsa, əmlakınızı tez bir zamanda satmaq istəyirsə, bizimlə əlaqə saxlaya bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.